Salam kanalımızın dəyərli izləyicilərimiz, xoş gəltdik hər birinizə. Bu gün mən sizi Masazovka səbəsində, ikinci araz marketin arxasında, 2 sot yarım torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli malnat və tam təziz olmuş 4 taxta evinə mən sizi tanış edirəm. Evimizin xarici görünüşü görkəmlidir, həyət yanı sahəsidir. Burada da əlavə yaşıllaşdırma üçün torpaq sahəsi ayrılıbdır. Həyətnə 4 taxta 2-3 avtomobil rahat şəkildə daxil olur. 2 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Mərkəzi kanalizasiya sistemi trapına gedə görürüz ki, mövcuddur. Tam yerdəşlər döşəmədir, evimizin giriş qapısıdır. Burda da gördüyünüz kimi həyət yeri sahəsi fərincə genişdir. 6dır kürsü üzərində inşa edilibdir evimizin xarici görünüşünü bir daha çəkib mən sizə təqdim edirəm. Sənət qapı çıxarışıdır. Bir başqa material qaydada aldıq sadə ki, qonulacaq. Gördüyünüz kimi su xəttinə qədər çəkilibdir. Buradan da məscidimizin həyətanı sahəsi çəkib təqdim etdim. Gördüyünüz kimi dəyərlilə izləyəzəniz yetərincə həyətanı sahəsi var. Bura isə zəzcəyə giriş olan hissədir. Gördüyünüz kimi boş açıqdır. Bu hissə də isə kommunikasiya çəkilib, kombi aparatı burada yerləşir. Burada birləşdiriləcək qaz xəttləri, elektrik xətlərinə qədər çəkilibdir. İndi isə bizim içərisinə məhsuz yaxınlar tanış edirik. Evimizin giriş hissəsində, təriz olan hissəsindəyik. Bu sağ tərəfdə pətkəndən ikinci mərtəbəyə qalxması üçün birdir. Sol tərəfdə yerləşir bizim bir geniş bir qonaq otağımız. Ümumi kvadratı 130-140 kvadratdır pencərəsi öz həyətinə baxır, günəş şüaları yerlənəcə evimizə düşür, döşəməsi laminat döşəmədir. Pələk kanal altı isı qabovk üçün nəzərə tutub ki, əlavə əşyaların yığılması üçün. Çox münasib bir qiymətə satışa çıxarılıbdı, birbaşa sahib tərəfindən satışa çıxarılıb. Bura isə evimizin mətbəxidir. Geniş bir, bir mətbəxi var. Buradan da mən sizə göstərəm, dəyərlilər izləyiniz, qoşa hörgüdür komplekslərd nə qədər çəkilibdir. Mətbəx də yetərinizə genişdir. Mebel yığıldıqdan sonra əlavə olaraq stol və köməklə məqsəd üçün. Yeri də var, burası özünüzü sanitar qovşağı, hamam otağı, sanecinizdir. buda hansısa satdım ki, dəyərlinizlər, evimizin quvçası var, bir başqa mənzərədə alıq satılır. Onuncaq. Və mərtəbə arası gördüyünüz monolit betonla təchiz olunub, möhkəm tikili bir evdir. İkinci mərtəbədə yerləşir bizim üç otağımız, sanitar qovşağı və komandamız. İkinci mərtəbənin birinci yataq otağıdır. Otaqlar da yetərincə genişdir. 20 22 kvadrat sahəsi var. Günəş işığı da yetərincə otaqlara düşür, hər pəncərən otağının üst pəncerasıdır, lakin günəş işığı yetərincə düşür. Ətraf da tam yaşayışlı olan evlərdir, gördüyünüz kimi. 2 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Evimizin qiyməti 79.000 manatla satışa çıxarılıb. Real müştərilərinizə ev göstərə biləcəm. kanalımıza abunə, videonu bəyən, unutmayın ki, yenə satışa çıxan evlərlə də birinci növbədə siz tanış ola biləsiniz.